Yakışı eylemedim. Baba! Rayihe-i Rövze-i Rizvon baba! Her ki beser çeşme-i Daniş resi, av hayat-i ebedi ra çeşi. Ölsen de kassaboğlu sana öğreteceğim. Elif zabar A, Bey zabar B, Tey zabar T. Elif zabar A, Bey zabar B, Tey zabar T. Eştin? Tekrar elə. Tey zabar T. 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 Vur. Sən nə qədər huşsuz və axmaq adammışsan. Bir Allah şahiddir ki, mən səni elm namını tənbih edirəm. Qoyunun bir qoyun. Bu! Sağdən! Sağdən! Əgər ərəb dilini bilməsən, Qur'an-ı şərfi də oxuya bilməyəcəksən, bəlkə görüm. Ay qanmaz. Heç bilirsən Qur'an-ı şərfdə insan üçün nə xeyirli fikirlər yazılır? Əgər o ayələri bilməsən, günah iş görəcəksən. Öləndə də cəhənnəmli olacaqsan. Öküzün bir öküz. Orada cəhənnəmdə də ki, əcinnələr sənin pili cəmliyindən sabun pişirəcəklər. Heyvanın bir heyvan. Vı! Altay! Dərsdə xorıldıysan, keçiyimi bəliyirsən, hələ belə utanmırsam Allah xaniyə, kərtəngəli de getirirsən, heyvan! Vı! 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 Ağrı! Akrep! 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 Akr